Salam əziz izləyicilər. Bugünkü studiyamızın qonağı Talış xalqının haqlarının müdafiə komitəsinin sədri, siyasi icmalçı, tarixşünas, dilşünas, ümumiyyətlə deyək Zahirəddin İbrahimidir. Salam Zahirəddin qardaş. Əleyküm əssalam. Zahirəddin müəllim, sizə bugün bir neçə sualımız olacaq və mən istərdim ki, sizin icazənizlə birbaşa suallara keçək ki, vaxtımızı necə deyərlər boş yerə itirməyək. Birinci sualım əlbəttə ki, sizə təbii ki, Elvin İsayev barəsində olacaq. Siz Talış xalqlarının haqqını müdafiə komitəsinin sədri kimi birbaşa bu suala cavab verməlisiniz. Yəni, Elvin İsayev bildiyimiz kimi Masallı rayonun Kolatan kəndindəndir, Sankt-Peterburqda yaşayır və dünənləri, deyək ki, bir iki gün bundan əvvəl Rusiya xüsusi xidmət orqanları, yəni işçiləri tərəfindən saxlanılıb və istərdi ki, yəni Elvin İsayev barəsində sizin açıqlamanız, biz bilirik ki, Elvin İsayev özü Talış da olsa, Talış hərəkatının nə üzvüdür, nə də indiyəcən Talış hərəkatında bir çalışması olub, ya da onun bir, necə deyirlər, hərəkətini görən olub, Talış xalqının xeyrinə, ya da ki, ziyanına əlbəttə çox işlər sadalamaq olar və istərdi ki, bu suala Elvin İsayev barəsində olaya siz efir vasitəsilə insanlara cavab verəsiniz və insanlar, onu da əlavə edin ki, bizə çoxlu suallar verirlər və bizlərdən soruşurlar, bu barədə bəzi insanlar çox təşviş içindədirlər və istərdim ki, siz bir icmalçı kimi, bir Talış ağsaqqalı kimi, bir Talış xalqlarının maraqlarının müdafiə komitəsinin sədri kimi bu işlərə, bu sözlərə, necə deyərlər, bir nöqtə qoyasınız. Buyurun. Mən televiziya tamaşaçılarını bir daha salamlayıram, hər vaxtınız xeyr olsun deyirəm. Bu Elvin İsayev qardaşımızın həbs olunması əlbəttə çox gözlənilməz bir hadisədir və böyük əksada doğru. Bunun da səbəbi var, əlbəttə səbəbsiz heç bir şey olmur. Bunun səbəbi var. Elvin İsayev xalqımızın qeyrətli oğludur. Çox saf qəlbli bir insandır. Yəni, çox da biclikdən, ondan sonra cürbəcür o həlləm-qəlləm işlərdən xəbərsiz olan bir adamdır. İndi belə bir sadəlöv bir Talış gəncimizin siyasi səhnəyə çıxması əlbəttə onun üçün çox böyük xətalar törədə bilərdi. Özü də o deyir ki, mənim heç təhsilim yoxdur. Yəni, deyir ki, üçüncü sinif təhsiliyəm. Ancaq onun Azərbaycanda gördüyü haqsızlıq, ədalətsizlik, Azərbaycan hökumətinin xalqlara qarşı, yəni öz xalqına qarşı, Azərbaycanın 10 milyonluq xalqına qarşı törətdiyi o cür cinayət işləri, ondan sonra qarətkarlıq, ondan sonra haqsızlıq onu təngə gətirmişdi və ona görə də o da Qurban Məmmədovun təşkil etdiyi o hərəkata qoşuldu. Ona o bizim Talış hərəkatının üzvü deyil. O heç bizim o Talış Milli Hərəkatını heç dəstəkləmirdi də. Amma o, yəni Azərbaycanda gedən rejimin əleyhinə, Əliyev rejimin əleyhinə gedən proseslərə qoşuldu. Bu da onun haqqıdır. Qoşulub və mənə belə gəlir ki, hər bir Azərbaycan vətəndaşının, yəni haqq sevən, ədalət tərəfində duran, vicdanlı, əqidəli, namuslu insan Azərbaycanda bu mövcud rejimin əleyhinə olmalıdır və ona müxalif olmalıdır. Bizim Elvin qardaşımız da öz vətəndaşlıq borcunu yerinə yetirərək
buna qoşuldu. Ancaq burada bəzi məqamlar var, Elvin ona qədər getməməli idi. İndi ola bilsin ki, mən bunu tənqid eləmək istəmirəm, öz fikrimi deyirəm. Ola bilsin ki, onun buna şəki getmədi, o getdi ona. Gərək getməyidi. Məsələn, o nə idi? Onun o risk, o krasnaya liniya deyirlər də, o risk həddini, risk həddini keçdi o. Gərək keçməyidi. Yəni, onun Azər Freedom hərəkatına qoşulmasında elə bir kriminal və yaxud elə bir düzgün olmayan məqam yoxdur. Hər bir Azərbaycan, dediyim kimi, yəni təkrar edim, Azərbaycan hər bir vətəndaşı və yaxud da Azərbaycanla bağlı olan heç vətəndaşı olmayan, məsələn, mən Azərbaycanın vətəndaşı deyiləm, Rusiyanın vətəndaşıyam, ancaq mən Azərbaycanla bağlıyam və mənim vətənim Azərbaycandır, mənim adamlarım hamısı Azərbaycanda yaşayır və Azərbaycanda bu rejimin istismarı altındadır. Hələ mən öz xalqımı demirəm, ümumi danışıram. Yəni, mən özüm Talış Milli Hərəkatının faalıyam, hələ Talış Milli Hərəkatını mən kənara qoyuram. Ümumi danışıram Azərbaycandakı rejim haqqında. Azərbaycan Əliyevlər sülaləsi Azərbaycan xalqına o qədər divan tutub ki, o qədər haqsızlıq eləyib ki, Azərbaycan hər bir namuslu vətəndaşı və bu rejimin əlihini olmalıdır. Elvin İsayev də öz övladlıq borcunu yerinə yetirdi. Öz vətəni qarşısında yetirirdi. Ancaq bir məqam var, yəni onu keçməyib. O keçdi onu. O, Rusiyanın vətəndaşıdır. O, Azərbaycandan, belə deyək də, turdavoy miqrant deyirlərə. Azərbaycandan, yəni didərgin düşmüş bir mühacirdir. Öz xoşuna, elə biz hamımız, öz xoşumuza Rusiyaya köçüb gəlməmişik ki, Azərbaycanda vurulan o vəhşi bir rejimin əlindən qaçmışı bu da. 4 milyona qədər elə Rusiyada və dünyanın başqa yerlərində, təsəvvür edin, belə bir ölkə ola bilərmi, belə bir dövlət ola bilərmi, onun vətəndaşlarının yarısı ölkəni tərk etmə məcburiyyətində qalsınlar. Bu, çox böyük ədalətsizlikdir və təbii ki, Elvinin də çox, yəni ədalət hissi onda çox güclü idi və o istəyirdi ki, öz ölkəsində ədalət hissini bərqərar edir. Amma Rusiyada yaşaya-yaşaya, Rusiyanın vətəndaşı ola-ola, özlə Rusiyada öz üçün biznesdə qurub, mən dəqiq bilmirəm, hər halda onun evi, eşi, ailəsi, hər şey var, yəni təmin olunur. Onun öz vətənində, tarixi vətənində bu yox idi. İndi Rusiyada bunu tapıb. Hətta imkanı da var ki, bu siyasi proseslərə də qoşulsun. İndi belə məqamda o öz vətəndaşı olduğu dövlətin mənafiyini göstərməli idi. Mənə deyirlər ki, bir sıra, mən imkanım olmuyor, bunun bütün çıxışlarına baxın. İkisinə baxmışam. Onun bəzi məqamda o Rusiyanın da əleyhinə çıxış edirdi. Bunu eləmək olmazdı, bu bir. İkinci, Qurban Məmmədovun Azər Freedomu son dövrlərdə artıq tamam başqa bir xəttdə. O bu xətti götürür, bəli, heydərizmin kökünü kəsmək, heydərizmi Azərbaycanda ləğv etmək və demokratik quruluş yaratmaq bu yaxşıdır. Başqa bir məqam da götürmüşdü, məsəl üçün orada o Buzqurt təşkilatının rəhbərlərinə efir verirdi. Ondan sonra İrana qarşı daima son dövrlərdə bu xüsusilə güclənib, çünki İrana qarşı Amerikanın təhdidi, qlobalistləri deyək də, təhdidi güclənib, elə deyirlər ki, bugün sabah orada müharibə başlayacaq. İndi belə məqamda bu Azəri Freedom təşkilatının rəhbərliyi ilə həmin adamlara çoxlu yer verirdi. Hələ indinin özündə də orada İran mühacirlərinin birinə o həftədə iki dəfə yəni efir vaxtı verir və İranın əleyhinə çox böyük təbliğat, yəni heç bir əsası olmayan təbliğat gedir. Belə məqamda İranla Rusiya strateji müttəfiqdirlər. Rusiya öz İrana olan münasibətini dəfələrlə elan edib ki, o İranı müdafiə edəcək. Və deyir ki, indi bu yaxınlarda bir iki aydan sonra Fars körfəzi ətrafında o İran donanmasının hərbi təlimlərə başlayacaq. Yəni bu o deməkdir ki, İran hətta Rusiya İranla baham, əgər İrana hücum etsə, hətta hərbi konfliktə də girməyə hazırdır. Necə ki, Suriyada girdi İranın tərəfində. İndi Tembule İranın özünü dağıtmaq təhlükəsi olduğu bir şəraitdə Rusiya mütləq orada çıxış eləyəcək. Ora qarışacaq. Belə məqamda Elvinin bu işdə daha da fəal iştirak eləməsi, bəzi orada tədbirlər keçirtməsi, sonra pul yığıb göndərməsi,
Bu Rusiyanın milli mənafeyinə zidd hərəkət idi. Sonra o ralli təşkil etməsi, başqa rallilərdə o bozqur təşkilatını... Avto yürüyüş deyirsiniz? Hə, bağışda, avto yürüyüşə, ralli deyəndə, avto ralli deyirlər. Nəysə, belə də, hər halda başa düşdünüz də. Ola bilsin, mən o termini düz işlətmədim. Hə. Sonra başqa, Rusiyanın başqa subyekt federasiya deyirləri, başqa subyektlərində də, o ralli, mən hamısına baxa bilmədim, orada hətta bozqurt işarəsi də göstərir. Orada rallinin iştirakçıları bozqurt işarəsi. Bozqurt təşkilatı, siz bilirsiniz ki, Rusiyada qadağan olunmuş təşkilatdır. Bunu etmək olmaz. Rusiya vətəndaşı gələ bunu eləməsin. Eləyirsə, deməli, öz dövlətinin siyasətinin əleyhinə çıxır. Yəni, başqa dövlətdən gələn siyasəti icra edir. Özə bu siyasət, bilavasitə Rusiyanın və bu bozqurtların yürütdüyü siyasət, bilavasitə Rusiyanın daxilində ixtişaş törətmək niyyətinə köklənir. Və Rusiya xüsusi xidmət orqanları da bunu görürlər, bunu bilirlər, izləyirlər və təbii ki, bunun qarşısını mütləq alacaqlar. Tək bir Rusiyaya başqa dövlətlərdə. Məsələn, Azərbaycan dövləti heç bir əsas olmadan şiyyəliyin kökün kəsmək qərarına gəlir və öz vətəndaşlarına divandır. Günahsız vətəndaşlara divan tutur ki, güya nə vaxtsa şiyyəlik, məsəl üçün, Əliyevlər rejiminə təhdid ola bilər. Əgər güclənsə, ona görə indidən onun kökün kəsir. Özü heç bir əsas olmadan özü cinayət törədir, özü öz vətəndaşlarını terror edir. Və ya məsəl üçün, deyər, talış identikliyi deyirlər, talış özünü tanımasını. Hə, yenə də Azərbaycan dövləti talış özünü tanımanın saxlanılmasını, talış milli kimliyinin öz dövlət mövcudluğuna təhdid hesab edir, özə heç bir əsas olmadan təhdid hesab edir və talışların kökün kəsmək qərarına gəlir. Və Azərbaycanın tərkibində bu əməlləri eləyir və onu kəsir də. Aydındır. Buna indi Rusiya, ona yönəlmiş o bozqurt təşkilatının Rusiyada orada pərvəriş tapmasının əleyhinə olmalıdır. Və onu, əlbəttə, onun kökün kəsməlidir. Bu, belədir. Ona görə Elvin çox böyük səhv etdik ki, Rusiyanın mənafeyinin keçdiyi o xətti pozdu. Onu görə pozmayıdı. Bu qədər. Zahirədin müəllim, mən istərdim ki, siz bir şey də əlavə eləyəsiniz. Bu işdə birbaşa siz rəhbərlik etdiyiniz üçün mən istəyirəm ki, tamaşaçılar bunu sizin dilinizdən eşitsin. Əlbəttə ki, Elvinlə bağlı bu məsələ, bu talış milli hərəkatı ilə bağlı məsələ deyil. Sadəcə olaraq Elvin bir talışdır, yəni talış kimi dünyaya gəlib və dünyanın başqa-başqa təşkilatlarında o qədər talışlar var, heç öz bizi tanımır, amma ki, bu və ya digər yollara düşüb, bunun hər cür yolla düşən insanı var. Biz talış hərəkatı olaraq bütün talışlara cavabdeh deyilik, amma bütün talışları istəyirik ki, yaxşısı bizimdir, pislərini də tərbiyə eləyək və yola qoyaq. Mən istərdim ki, bir sözü də sizə əlavə eləsin, sizə indi başqa sualım da olacaq. Və insanlara bildirəsiniz ki, Elvinlə bağlı olan məsələ, yəni indi deyirlər ki, artıq ikinci talışıdır, Rusiya verir Azərbaycana, nə hələ söz yox, bu dəqiq hələ dəqiqləşməyib. Elvinlə bağlı olan məsələ nə qədər talışla bağlıdır? Yəni, bunun talışa nə daxaliyyəti var? Nə olsun indi bu talışdır? İstərdim ki, siz buna qısa da olsa açıqlama verəsiniz. Çox üzr istəyirəm. Yəni, Azərbaycan xüsusi xidmət orqanlarının Rusiyada apardığı siyasət bundan ibarətdir ki, Rusiyada olan talış milli hərəkatını heçə indirmək. Yumşaq deyək də. Onu heçə indirmək. Mən demirəm, məsələn, onu dağıtmaq, məhv etmək, onu heçə indirmək. Bunun üçün uzun müddətdir Rusiya dövlət orqanlarına əməkdaşlıq eləyir, siyasət aparır, təkliflər verir. Azərbaycanın lobbisi burada talışların əleyhinə çox möhkəm iş görür, çox böyük təxribatı işlər görür və Elvinin də Azərbaycan tərəfindən istənilməsi həmin bu təxribatı, həm də bu siyasətin tərkib bir hissəsidir. Və
Açıq, aydın budur ki, yəni bizim çoxlu milli faallarımız var, Rusiya vətəndaşları da özdə, həm də Azərbaycanla da bağlıdır, çünki onların ata-anaları, evləri oradadır da. Daima gedib gəlirlər, ildə, iki ildə, üç ildən bir gedib gəlirlər və onlar əlbəttə bundan çox ehtiyatlanırlar ki, onlara başına da belə bir iş gələ bilər və və ya Azərbaycana gələndə onların cibinə narkotik atacaqlar və yaxud da ki, cürbəcə şərzi eləyə bilərlər. İndi bu Elvinin həbs edilməsi, əlbəttə, məhz, yəni onun məqsədlərindən biri də məhz Talış Milli Hərəkatın üzvləri arasında bir xof salmaqdır. Negativlik yaratmaq. Bəli, bəli, mütləq, bu var. Bu var. İndidən elə mənə də zəng gəlirlər, bizim faallarımız deyirlər bu nə olan şeydir. O, bu məqsəd var. Biz öz milli faallarımıza demək istəyirəm ki, Elvin düzdür, Talışdır. Ancaq o Talış Milli Hərəkatın üzvü deyildi, bizim təşkilatımızın üzvü deyildi, bizim yəni, tədbirlərimizdə iştirak etmirdi. O, bununla yanaşı həm də, yəni, bayaq dediyim kimi, Rusiyanın o siyasətinin əleyhinə çıxdı. Bizim milli faallarımız isə Rusiyanın Cənubi Qafqazda və Ön Asiyada laf deyək, apardığı siyasətin bir vəsiləsidir. Bizim Talış Milli Hərəkatı Rusiyanın apardığı siyasətin bir hissəsidir. Yəni, Cənubda apardığı siyasətin bir hissəsidir. Ona görə bizim faallarımıza qarşı, nəinki Rusiyanın özündə heç bir hərəkət olmayacaq. Rusiya dövləti tərəfindən, bizim faallarımızın əleyhinə heç bir hərəkət olmayacaq. Hətta Azərbaycan dövləti, özür, mən bunu böyük bir məsuliyyət hissi ilə deyirəm. Hətta Azərbaycan dövlətinin məmurları bizim milli faallarımızın əleyhinə Azərbaycanın özündə belə bir şərləmə, yəni əməlinə addım ata bilməyəcəkdir. Bunu mən əminliklə deyirəm bizim faallarımıza ki, heç qorxub eləməsinlər. Elvin İsayevin məsələsi Talış Milli Hərəkatına qətiyyən aidiyyəti yoxdur. Bunu bir dəfəlik bilmək lazımdır və ona görə mən öz bizim milli faallarımıza deyirəm ki, bundan heç qorxub eləməsinlər. Yəni bu Elvin İsayev məsələsi, Talış Milli Hərəkatına heç bir dəxaləti yoxdur. Heç bir, yəni bizim faallarımıza təhdid, bundan heç bir təhdid yoxdur və ola da bilməz. Çünki bizim Talış təşkilatları ki, Rusiyada fəaliyyət göstərirlər. Biz Rusiyanın yəni qanunları çərçivəsində hərəkət edirik. Həm də bizim apardığımız siyasət, Talış Milli Hərəkatı və Talışın öz hüquqlarını Azərbaycanda realizə eləməsi Rusiyanın apardığı siyasətə tam müvafiqdir. Ona görə Rusiya heç vaxt Talış hərəkatına divan tutmaq və ya Talış faallarını Rusiyaya vermək fikrinə gəlməyəcək. Və gəlməyib də. Bundan sonra kimi də versə, bil ki, həmin adam Elvin İsayev kimi yəni, siyasi xətaya yol verir. Ona görə mən sizi çağırıram ki, bizim milli hərəkatın qoyduğu o xətti keçməyəsiz. Belə olan təqdirdə biz get-gedə güclənəcəyik, get-gedə bizim uğurlarımız da artacaq və onu da deyim ki, bizim milli hərəkat Azərbaycanda olan bu Əliyev rejiminin əleyhinədir. Biz də olaraq çox müxalif bir qüvvəyik. Baxmayaraq ki, Azərbaycanın müxalifəti bizi tanımaq istəmir. Çünki bunun da səbəbi var. Çünki Azərbaycanın müxalifəti qatı Türk millətçiliyinə köklənib. Onların siyasəti qatı pan-türkist siyasətidir. Bu siyasətdə nəinki talışlara, eyni zamanda Azərbaycanın digər xalqlarına yer yoxdur. Onlar hamını türk görmək istəyirlər. Hətta görürsünüz, onların ideologiyasında nəinki Azərbaycanda olan xalqların hamısını, hətta digər, yəni ta Amerikanın o hindularını da türk hesab edirlər. Yəni buradan, deyək, Azərbaycandan başlayaraq gedir Rusiya ərazisindən keçir, Çukotkanı da keçir, Kamçatkanı keçir, keçir Amerika tərəfinə və Amerikada olan hinduları da Zabil mənə deyəcək ki, sən çox peribarşit edirsən. Yox, düzdür, buyurun. Bu həslində belədir, onlar belə bunu deyirlər, onların dediyini deyirəm. Anikdatik nə olsa da, bu belədir. Ona görə, hətta Azərbaycanın müxalifəti də Talış hərəkatının əleyhinədir. O səbəbdən ki, onların öz ideologiyası
Türk millətçiliyi ideologiyasıdır və bu Türk millətçiliyi ideologiyası həm iqtidar, həm müxalifət tərəfindən irəli sürüldüyünə görə Azərbaycan dövlətini və Azərbaycan xalqını çox böyük çətinliklər gözləyir. Çünki bu ideologiya Ön Asiyada, Cənubi Qafqazda və hətta Rusiyanın ərazisində, Orta Asiyada çox böyük təbəddülatlara köklənib, yönəlib və bu dövlətlər ki, mən saydım, bu dövlətlərin hamısı bu ideologiyadan bərk narahatdırlar və istəmirlər ki, Azərbaycan adlanan bu yer, Şimali Azərbaycanda, indiki Azərbaycan dövlətinin, Azərbaycan Respublikasının ərazisi belə bir millətçilik ideologiyasının yayıldığı bir platformaya, bir plazdarma çevrilsin. Onlar da istəmirlər. Heç bir dövlət. Nə İran, nə Gürcüstan, Ermənistan əlbəttə, nə Ermənistan, nə Rusiya, nə hələ bizim deyək, qonşuluğumuzda olan Rusiyanın ərazisindəki o milli respublikalar. Heç Orta Asiya dövlətinin rəhbərlərini özünüz görürsünüz və bilirsiniz. Onlar da bunu istəmirlər. Hətta Qazaxıstan dövlətinin təzə prezidenti özü ermənilərə bir reverans elədi. Onu siz yəqin ki, gördünüz. O prezidentliyə keçən kimi birinci ermənilərə reverans elədi. Yəni, onunla göstərdi və elə Azərbaycandan olan, yəni o Azərbaycandan yayılan, deyək belə deyək. Azərbaycandan yayılan o pan-türkist ideologiyanı ideologiya öz qiymətini verdi. Dedi ki, biz buna qoşulmayacaq. Və Orta Asiya dövlətlərinin hamısı demək olar ki, bunun əleyhinədir, qoşulmurlar. Çünki bilirlər ki, bunun onların dövlətlərinə və onların xalqlarına heç bir xeyri yoxdur. Hələ bu ideologiyanın Azərbaycan dövlətinə və Azərbaycan Respublikasının vətəndaşlarına da heç bir xeyri yoxdur. Ziyandan başqa. Təsəvvür edirsiniz. Bu özdə ideologiya birinci növbədə bu dəqiqə İranın əleyhinə köklənib və orada ay başlayıla 40 milyon gördə bir Azərbaycanlı var. İndi mən də onların dilinə deyirəm, yaxşı madam, yaxşı deyə də 40 milyon. İndi Azərbaycanda bu 10 milyon, heç 10 milyon da yoxdur, 5 milyon qalıb. 5 milyonu qovub çıxartmışsınız respublikadan. Elə bu ideologiyanın nəticəsində olur. İndi təsəvvür eləyin. Azərbaycanda 30 ildir bir dövlət qurub, özə bu dövlətin qurucuları deyirlər də, qasudarstva abrazu işin narod. Bunu Azərbaycanda necə deyirlər? Bizi deyirlər. Dövlət əmələ gətirən xalq bir türkülərdir. Biz də qəbul edirik, əlbəttə. Sonra deyirlər 90% türkü. Olsun, olsun. Hamısını, bəli, türk xalqı 30 ildir bu siyasəti aparır, bu dövləti qurub, bu dövlət bu siyasəti aparır. Özə çox varlı bir ölkədir, çox varlı bir diyardır. Burada bütün təbii sərvətlər, iqlim, hər şey var. Yəni xalqın firavan yaşaması üçün hər şey var. Görün, xalqı siz nə günə qoymuşsunuz? Bizim türk qardaşlarımız, qurduğunuz bu dövlətlə. Burada minimum əmək haqqı, indi İlham Əliyev iki dəfə onu yəni iki kərə onu artırdı. Onu yəni bir üst-üstə bəlkə də bir 200%, 250% artırdı. Yəni dəqiq mən o rəqəmləri deyə bilmərəm. İndi deyirlər ki, təqribən bir 150 dollar indiyə qədər, məsələn, keçəl 18-ci ildə cəmi 74 dollar idi minimum əmək haqqı. İranda minimum əmək haqqı 310 dollardır. Təsəvvür edirsiniz, siz nə demək istəyirsiniz ki, o tərəfdə olan 40 milyon Azərbaycanlını da bu tərəfdəki Azərbaycanlıların gününə salmaq istəyirsiniz. Hələ bu 10 milyon xalqı siz İranda yaşayan Azərbaycanlıların, sizin dilinizdən deyə Azərbaycan türklərini yaşayış səviyyəsinə görün qaldıra bilirsiniz. Qaldırın, onu da keçin, ondan sonra deyin ki, İran dövləti bizim orada 40 milyonluq Azərbaycan türklərini belə səfalata düçar eləyib. Siz özünüz görürsünüz, bu 10 milyonluq Azərbaycanlıları nə günə qoymuşsunuz? Millət baş götürüb qaçır sizin əlinizdən. Həm də ki, üzr istəyirəm, sizin sözünüzə mən qoşuldum ki, yəni debatdır da, mən özüm çox danışmıram. Həmişə, axı Zahirəddin müəllim, siz siyasi icmalçısınız, siz dünya görmüş adamsınız, müəllimsiniz, ustadsınız. Həmişə az çoxa birləşir. O da var. Bunlar, axı bunun nəticəsini anlamırlar, qavramırlar. Və buyurun, sözü davam edin. Hə, elə sizin dediklərinizi mən də davam edim. Bəli, az çoxa birləşmədir. Deyirlər ki, hökmən biz gələ birləşək, bir vahid Azərbaycan olsun. Yaxşı da, keçin olan İranın tərkibini, olun vahid Azərbaycan da.
Hə, olsun. O, deməli, deyir düz ki, 40 milyon bizi, indi olacaq 50 milyon, orada İran dilli xalqlar azlıqda qalacaqlar, siz olacaqsınız çox və İran dövləti dönüb olacaq sizin istədiyiniz kimi Türk dövləti. Aynen. Türk dili də olacaq dövlət dili, çünki çoxsunuz da siz. Və salam da qutardı götü, problem olmayacaq ya. Bəs niyə keçmir? Keçir, de olanın təşkil. Bizim canımız da qutaracaq sizincə. Bəli, qutarsın ya, problem həll olunsun da. Sovet dövründə görün necə idi? Sərhəd bağlı idi, keçib gedib gəlmək olmurdu da. Ona həqiqətən mən də fikirləşirdim. Ya da oradan nə üçün? Bir gedək o tərəfdəki tanış qardaşlarımızla görək, onunla tanışırıq və s. İndi SSRİ dağılandan sonra müstəqil oldu. İran tərəfi viza rejimini ləğv eləyib. Siz, bizim tərəfdə olan Azərbaycan türkləri, yəni şimalda olan, öz dövlətinizdən, İlham Əliyevdən niyə tələb eləmirsiniz ki, viza rejimini ləğv eləsin? İranla. İran tərəfi çoxdandır ləğv eləyib. Lüboy Azərbaycanlı, yəni bu tərəfdən olaraq, gelib İranı bütün gəzib, hər yerin gəzə bilər, asuda. Lüboy vaxtı keçdin gəlsin, gəlsin. Öz dostlarının evinə getsin. Ondan sonra toy bayramında iştirak eləsin. Yəni heç bir maniye yoxdur. Yəni bir rəşdizlə, Sovet dövründə keçmək olmurdu da, sərhəd tikanlı məftil. Tikanlı məftil yoxdur. İran tərəfi tamam ləğv eləyib sizin üçün sərhədi. Hər kəs keçib gedə bilər. Sizin bu Azərbaycan dövlətiniz niyə viza rejimini ləğv eləmir? Tələb eləyin də, qoy ləğv eləsin də. Niyə eləmir? Niyə tələb eləmirsiniz? Bundan elə bilinir ki, sizin etdiyiniz tələblər, Təbriz bizimdir, bizim, nə bilim, Qarabağın azadlığı Təbrizdən keçir, nə bilim, belə eləyir, orada güya Azərbaycanların hüquqları pozulur, fars şovinizmi var, dəqiqə başı fars şovinizmi, ay kişi, fars şovinizmi hani axı, nə vaxt olub axı? Məsəl üçün o, birini çıxardırlar ora. Qurban Məmmədov daima o çörə qanlını çıxardı. Daima deyir ki, fars şovinizmi. Özlə, Qurban Məmmədov bir dəfə ona sual da verdi ki, bu fars şovinizmi nədir deyirsə, nə vaxt olub axı bu fars şovinizmi? Ona konkret cavab verə bilmədi. Bir dənə onun konkret cavabı bundan ibarət oldu ki, güya orada mənim müəllimim bir dəfə sinifdə mənə dedi ki, Türkiyə xər, dedi mənim. Söhbətdir. Bizə də gündə deyirlər, talış, bəli, bizə də bu dəqiqə başı yazırlar, giş talış, talışın başı 12-dən sonra işdir, filan, məsbəqət deyirlər də. Elə də, deməli, biz də gələn deyək ki, Türk şovinizmi, elə də, biz bunu heç deməmişik, heç deməliyik də. Çünki əgər bizə qarşı, mən bir həqiqəti deyim, yəni, xalqın gözü tərəzidir, özü də, hər deyiləndə, xalqın dediyi sözlərdə bir həqiqət. Talışın, deyir, giş talış, mən şəxsən bunu qəbul edirəm. Bizim aramızda bəli, giş talışlar var. Ona görə mən istəyirəm ki, bizim talışlar, o həmin o giş talışlar, öz giş talış olduğunu bilsinlər və öz gişliklərindən əl çəksinlər. Bu yaxşı olar. Özə buna tənqidi yanaşmaq lazım. Yəni, bizi giş talış adlandırırsa, bəli, bizim belə hərəkətlərimiz olub və biz bundan nəticə çıxartmalıyıq. İndi bu məqamda mən təhqir kimi demirəm. İndi kimsə Türkə o cür deyirsə, Türkə xər deyirsə, nə bilim, başqa söz deyirsə, hətta mən yenə Azərbaycanın özündə də belə sözlər var. Öz Azərbaycan türkləri, məsələn, başqa regiondan olan Azərbaycan türklərinin əleyhinə o cür sözlərdir. Bu da mən dilimə gətirmək istəmirəm. Öz siz Azərbaycan türk qardaşlarımız bunu gözəl bilir. Onlar da öz aralarında bunu var. İndi bunu şişirdək, deyək ki, məsəl üçün Şirvanlılarla Qarabağlılar arasında şovinizm var. Bir-birinin əleyhinə məsəl üçün belə sözlər deyirlər. Mən onu dilimə gətirmirəm. İndi biz deyək ki, ay, Şirvanlıların, məsələn, Qarabağlılara qarşı bu şovinizm deyək, ay, belə deyir ha. Buna görə, əgər İranda da belə bir söhbət olubsa, onu da deyim ki, Osmanlı İmperiyası vaxtında da bu söhbət olub. Orada da Osmanlı İmperiyasında da bu cür, yəni, yarlıqlar olub. İndi bundan nəticə çıxartmaq lazımdır. Elə Qurban Məmmədovun o efirə çıxartdığı çöhrə qanlı adı Mahmud Əli çöhrə qanlı. Hə, onun hələ öz danışıqlarında görünür ki, o həqiqətən siyasətdən uzaq adamdır. Çox kobud, öz hələ intonasiyası da kobuddur. Orada qışqıra-qışqıra danışır. Özü də deyir ki, bir dəfə mənə özü də deyir, özü də öz qışqıra-qışqıra danışdığını bilir. Deyir ki, bir dəfə mənə hətta dedilər ki, bu adam niyə qışqırır? Bir az sakit danışsın. Yəni, ona hətta, yəni, ona Zamiçaniyada eləyiblər. Yəni, o öz vərdişindən əl çəkə bilmir. Bundan savayı
konkret faktlarla bir məsələ fars şovinizmi ortaya qoya bilmir. Və yaxud da Qurban Məmmədovun o Azərfürdümdən başqa bir Azərbaycan türkü nədir o? Adı Qaraqoyunlu adı nədir? Hə, Yasəmən Qaraqoyunlu. Hə, Yasəmən Qaraqoyunlu da axır dəfə çıxdı. Elə deyəsən o Çörəqanlı ilə bir yerdə çıxmışdı, əgər səhv eləmirəmsə. O deyir ki, heç fars milləti yoxdur. Bu qadın deyir. Deyir fars milləti yoxdur. Bu deyəsən yox, Qənimət Zahid ilə çıxmışdı, bağışdı. Yox, Qurbanla yox. Deyir fars milləti ümumiyyətlə yoxdur. Orada var nə bilim Bəluc, var Lur, nə bilim Mazandaranlılar, Giləklər, ancaq talışları saymadı, talış demədi. Yəni o fars millətinin subetnosu deyirlər, subetnosu. Bəli, bəli. Onların hamısını ayrıca millətə ayırdı, ancaq deyir ki, fars yoxdur. Yəni mən də əgər o cür desəm, onda mən də İranpərəst bir adamam, açıq deyirəm. Mən öz İran bizim tarixi vətənimizdir, mən öz İranımı sevirəm. Necə ki, türklər Türkiyəni qəşəng sevirlər, çox gözəl deyirlər, onları Türkiyəni özlərinə vətən hesab edirlər, öz dövlətləri hesab edirlər. Mənim də o cür ixtiyar, o məntiqdən ixtiyarım var ki, heç onların məntiqini də qoyuram kənara. Öz məntiqimi götürürəm ki, ixtiyarım var ki, İran mənim tarixi vətənimdir, mənim əcdadlarım İran dövlətinin bərqərar olması üçün öz canından keçiblər. Mənim ixtiyarım var ki, İran dövlətini həm də özümə dövlət hesab edeyim, öz dövlətimi hesab edeyim, onu özümə, yəni onun varisiyəm. Yəni o öz ulu babalarımın varisiyəm ki, öz canlarını İran uğrunda fəda ediblər. Belə mən də deyə bilərəm ki, Azərbaycan bu dəqiqə, bu şimaldakı Azərbaycanda, bu Azərbaycanlar ki var, özlərini indi bu dəqiqə türk deyirlər, ya Azərbaycan, hələ öz adlarını, hələ dəqiq etnonimlərini müəyyən edə bilər. Burada da bu Azərbaycan türklərinin içərisində padarlar var. Ayrımlar var, şahsivənlər var, sonra siz deyin, tərəkəmələr var, qara papaqlar var. Bunlar da mən də deyərəm ki, bunlar hamısı başqa-başqa. Afşarlar var. Afşarlar var. Başqa, bunlar da hamısı başqa-başqa millətdir. Azərbaycanda türk yoxdur. Hələ mən demirəm, İran dilli və Qafqaz dilli xalqları da ayrı. Onlar da saysa, ləzgilər var, avarlar var, saxurlar var, tatlar var, talışlar var, kürtlər var və s. Burada türk milləti yoxdur. Yəni, mən də bunu deyəm. Acaba mən bunu, mən indi bunu ona görə deyirəm ki, çünki bizim bu Azərbaycanda olan bu siyasəti aparanlar, bu Azərbaycanda dövlət səviyyəsində gedən türk millətçi siyasətinin məddahları, onlar bunu daima İrana qarşı bu söhbətləri edirlər, bunu daima körükləyirlər, daima hər dəqiqə başı. Bunu istər Azərbaycanda olan o yəni, alimləri, deputatları, və istər müxalifət və indi istər Avropada o bu bloger məsələn Qurban Məmmədovun açdığı Azəri Freedom kanalı daima bu temanı körüşləyirlər. Zahirə deməlim, bu barədə əlbəttə çox danışmaq olar. Ona görə ki, bu çox belə ağırlı yerdir. Yəni milləti yoldan çıxartmaq, yəni düzgünlüyü deməmək. Bu barədə əgər biz söhbətləsək, bu günlərlə gələ danışaq ki, Azərbaycan özü nə deməkdir, etnos kimdir, subetnos kimdir və kimlərdir, dövlət əmələ gətirən xal kimlərdir, avtoxton xallar kimlərdir, ümumiyyətlə bunların kompaktlığına varmırıq, bunlar orada söhbət eləmirik. Mən istərdim ki, konkret suallara yenə siz cavab verəsiniz, çox üzr istəyirəm sizdən sözü kəstim. Bu yaxınlarda, demək, Avropada yerləşən Talış Muğam Muxtar Respublikasının müazir hökumətinə Qazax rayonunun bir dənə şiyə əqidəli möminindən bir demək onlar müraciət ediblər bizim demək Talış Muğam Muxtar Respublikasının Avropada da müazir hökumətinə mən istərdim ki bu barədə də qısa da olsa yəni öz bildiyiniz fikirləri əhaliyə çatdırın, tamaşaçılara çatdırın və hələ bizim suallarımız çoxdur. Buyurun. Hə, demək, mənə də göndərmişdilər. Mən də o video klipi yaydım. Düzdür, orada o adamın üzü görüşmür. Bu təbiidir ki, əlbəttə, çünki Azərbaycanda represiv bir rejimdir. Və ikinci bir dənə məsələ var. Bizim hökumət pərəst talışlarımız deyirlər ki, vay, onu yaymaq lazım deyildi, o provokasiyadır, o filan məsələ ki.
bu hətta provokasiya olsa belə, bunun bizə aidiyyəti yoxdur. Əksinə, bu bizim Talış Milli Hərəkatına çox böyük dəstək və həm də bizim Milli Hərəkatımızın nüfuzunu artıran bir amildir. İndi deyək, tutaq ki, bu provokasiyadır. Bu provokasiya oxşamır, bilirsiniz niyə? Çünki Azərbaycanda bu dəqiqə şiəçiliyin əleyhinə dövlət səviyyəsində siyasət gedir. Nə qədər şiə məkidini bağlayıblar və dağıdıblar. Var belə faq, çoxdur, var. Şiə mərasimlərinin əleyhinə dövlət səviyyəsində, hətta qanun da qəbul ediblər. Siyasət gedir, var, var. Şiə mərasimlərini defakto həm də yuridik cəhətdən qadağan ediblər, qoymurlar keçirtməyə. Bu fakt var, var. Bəli, Qazaxda da bir məkid tikiblər. Onda Qazaxda ola bilsin, mən bilmirəm. Ola bilsin, orada başqa təriqətin adamları da olsun. Ola bilsin, sünni də var. Mən sünni şiə söhbəti nədə bilirəm. Ancaq fakt Azərbaycan dövlətinin apardığı siyasəti deyirəm. Və Qazaxda belə bir məkid var, onu qoymurlar işlətməyə və hətta deyirlər ki, onu hətta dağıtmaq istəyirlər. İndi bu fakt var da. İndi əgər bu fakt yoxdursa, onda Azərbaycan dövləti, heç Azərbaycan dövləti yox. Hələ gedib bizim məsəl üçün hökumət fərəz talışlar və ya hələ Azərbaycanın müxalifəti. Bunu təksib eləsinlər. Azərbaycanda o qədər var, məsəl üçün Meydan TV var, sonra Azadlıq Radiosu var. Onun müxbirləri getsinlər Qazaxa, xəbər tutsunlar, araşdırsınlar obyektiv. Bu fakt, belə bir fakt var yoxsa yoxdur? Bununla da bilinər, bu provokasiyadır, yoxsa həqiqətən bu olub. Bu fakt nəyi göstərir? Onu göstərir ki, Azərbaycan xalqı, Azərbaycan hökumətinin, İlham Əliyev rejiminin apardığı siyasətdən cana doyub. Cana doyub. Onlar Əli Əkrəmə yəni, müraciət eləməklə bu simvolik bir mənadaşı. İlham Əliyevə demək istəyirlər ki, biz səndən cana doymuşuq. Bəs kimə müraciət eləyək? Bəs neyniyək? Əli Əkrəm də Azərbaycanın bir oğludur. Özə Qarabağ uğrunda öz canını fəda edən adamlardan biridir. Yəni, fəda eləməyə hazır olan adamlardan biridir. Ona görə ona müraciət edirlər. Bəs kimə? İndi əgər yenə bundan yəni bir müsbət nəticə hasil olmasa, bəli, gedib onda məcbur qalıb ermənilərə müraciət edir. Ermənistan dövlətinə, Gürcüstan dövlətinə. Bəs kimə müraciət edir? Əllərindən nə gəlir? Neynəsinlər? Cana doyublar. Bax, bu, həmin o klipin meydana çıxması və həmin Axundun, Qazax məkidinin Axundunun Əli Əkrəm Hümmətova müraciət eləməsinin mənası budur. Özlə çox gözəl eləyib. Bunu eləyib. Biz bunu alqışlayırıq və əlimizdən gələn köməyi də biz həmin o məkidə və Axunda eləməyə hazırıq. Yox, Axund deyil, o məncə o öz həyətində bu məkidi tikib və istəyir ki, müraciət eləyib ki, hökumətə onu, yəni bu sənədləşdirsinlər bunu. Öz zəhməti ilə bunu tikib. Və buraya bir dənə molla göndərsinlər, şiə mollası. Və burada şiəçilik təbliğ olunsun. Bu, bunu istəyir. Qanundan qırağa heç nə istəmir. Bu, təriqətdir. Təriqətçilik də bu, azad bir məsləkdir. İnsan hər hansı bir. Əgər o təriqət ziyan gətirmirsə... Biz dini cəmiyyət yaratmışıq, tövbə cəmiyyəti. Bəli, tövbə məscidi. Bu o söhbəti eləyir orada. Ancaq deyir ki, indi gəlib hətta məscidin günbəzini də sökmək istəyirlər. Məscidin günbəzi söküldü, məscidin özünü də sökəcəklər də. Günbəzi sökməklə... Bu da göstərir ki, bir daha Azərbaycanda yaşayan istər dini kəsim, istər başqa-başqa kəsimlər, istər milli formada olsun, istər fiziki formada olsun, istər kollektiv formada olsun, yəni etnik qruplar deyək belə, etnoslar onların indiki Azərbaycan iqtidarına heç bir ümidləri yoxdur ki onların hər hansı bir problemini bunlar həll eləyəcəklər. Ona görə ki, burada o həldən söhbət gedə bilməz və insanlar bu və ya digər yolla yol tapıb başqa-başqa qurumlara müraciət edirlər. Və salam, bunun da cavabı məncə budur. Çox sağ olun ki, siz bu barədə cavab verdiniz və növbəti sual da, yəni mən birinci sualda bunu deməli idim. Siz dediniz ki, yəni biz Talışların Rusiyada durumu və Talış hərəkatının fəallarını bu və ya digər yolla deyək Azərbaycana verməsi Rusiya tərəfindən bunun birinci demək, simptomu odur ki,
bugünkü gündə əgər talış hərəkatının ruporu olan Zahirəddin İbrahimov və OTV kanalı fəaliyyət göstərirsə, talış diasporasının rəhbəri İsmail Şabanov bütün dövlət tədbirlərində yüksək səviyyədə iştirak edirsə və bugün indi Allah qoysa gələn həftə növbə İsmail Şabanovundur, yəni ondan müsahibə götürəcəm, o ona da konkret suallar olacaq. Demək, talış hərəkatının Rusiyada heç bir problemi yoxdur və Rusiya dövlətinin yanındadır, İran dövlətinin yanındadır və region dövlətlərinin yanındadır. Yəni region dövlətinin, regionun gələcək rifahın naminə talışlar da iştirak edirlər. Bunu bilməlidirlər. Və kimsə gedib nəyəsə, kiməsə qoşulur və hansısa bir qeyri Rusiyanın və regionun mənafinə zidd olan hərəkətlər eləyirsə, biz talış hərəkəti olaraq bunların hamısına cavabdeh ola bilmərik. Biz sadə olaraq bir talış kimi bununla maraqlanırıq və əvvəlcə də o insanlarla bəzi söhbətlər aparırıq. Görürük ki, onlar bizə qulaq asmırlar, biz nə ilə bilərik? Biz nə ilə bilərik? Bəli, özdə, dəqiq elədi. Bizim, yəni, talış hərəkatının faalları hələ ki, yəni, bu Azərbaycanın dövlətinin əleyhinə belə sərt çıxış eləmirlər. Biz, yəni, biz bir neçə nəfərsiz dedik ki, efirə çıxırıq və öz xalqımızın hüquqlarını tələb edirik. İndi Azərbaycan dövləti nəinki, yəni, Azərbaycanda talışların yəni siyasi həyatda iştirak edə, yəni ölkənin siyasi həyatında iştirak etməsinin qarşısını alıb və onları neytrallaşdırıb. İndi də Rusiya da bunu eləmək istəyir. Rusiya dövləti ilə bu məsələdə xeyli təkliflər verir Rusiya dövlətinə və Azərbaycan lobbisi dövlətdən kənar da öz işlərini görür. Həm də Azərbaycan xüsusi xidmət orqanları talışlar arasında bayaq mən dediyim kimi müxtəlif şayələr yayırlar. Mən artıq görür, yəni hiss edirəm, səhv də ola bilər, öz fikrimi deyirəm. Bundan sonra məsəl üçün bir şayə də yayacaqlar ki, güya Elvin İsayevin verilməsində bu talış faalları danış yazıblar. Mən bunu görürəm, bunu eləyəcəklər. İndi mən bir məsəl gətirim siz üçün ki, bu, yəni heç bir əsası yoxdur. Mən şəxsən deyirəm ki, özdə mən Qurana əl basaram ki, mən şəxsən heç kəsə indiyə kimi, heç Azərbaycan özündə olanda da, heç vaxt ömrüm boyu heç kəsə danış yazmamışam və yazmayacağım da. Tutaq ki, deyək məsəl üçün, indi bir şayə yayacaqlar ki, Zahirəddin, məsəl üçün, Fezbiyə danış yazıb ki, Zabil belədir, məsəl üçün. İndi biz ikimiz studiyadayıq, ona görə mən sənin adını çəkirəm. Misal görürsəm, Zabil qardaşım. İndi FSB də fikirləşəcək, hə, yaxşı da bunu yoxlayaq. Zabili yoxlayacaq, görəcək ki, Zabilin əməlində Rusiyanın əleyhinə, ümumiyyətlə qanunçuluğun əleyhinə heç bir əməl yoxdur. Yəni, heç bir hərəkət yoxdur ya. İndi Zahirəddin nə gündə qalacaq, nə günə düşəcək də bunlar, elədir. Bəli, bəli. İndi sonra bu FSB deməyəcək ki, mənə deməyəcək ki, sən iki kişisən, sən nəyə əsasən Zabilin ayağının altını qazmaq istəyirdin. Yəni, əgər bir talış faalı, mən demirəm, hamıya, hamının, yəni bizdə 300 min Rusiyada ən azı talış yaşayır, 300 min sən bayaq dediyin kimi Zabil qardaş. Biz bu 300 min talışın hamısına nəzarət eləyə və onların hərəkətinə cavabdeh ola bilmədik ya. Bəli. Yəni, hər kəs özü öz hərəkətinə cavab edir. Həm bu dünyada, həm də o dünyada. Ona görə, əgər belə bir fakt varsa, o adamın əleyhinə, FSB-yə məlumat yazarlar və FSB də o adamı tutacaq ki, o məlumatı alsasın, o həqiqətən, yəni cinayət törədib və həqiqətən Rusiya dövlətinin mənafəyinin əksinə hərəkət edib. Yoxsa bu adam tutar ki, Rusiyada ya vətəndaş olduğu olmadı, Rusiyada yaşayır. İndi biri ondan danus yazdı, elə sıraz onu tutub basacaqdır içəri, onu yoxlayacaqlar, görəcək gibi yalandır. Ondan sonra o danus basanı böhdana görə geri ata bilərlər. Hə,
Hər yanda bu cür deyil. Azərbaycanda bu cür deyil. Çünki Azərbaycan dövləti özü cəmaata şər və böhtan atmaqla məşğuldur. Ona elə Azərbaycana aid eləmək olur. Ancaq Rusiya kimi, sonra başqa dövlətlər kimi ki, orada qanunçuluğa hörmət var və burada belə yəni, nahaqdan adamı tutmazlar. Bəli. Demək, Zahir Ədin müəllim, bu suala biz necə deyərlər, müəyyən qədər cavab verdik. İndi biz gözləyək, görə gələn həftə bizə nə göstərir. İstərdim ki, bir dənə də sual verim sizə. Bu sual çox güman ki, bugünkü bizimlə, sizinlə söhbətimizin axırıncı sualı ola bilər. Bəlkə də yeni sual çıxdı ortaya. Mən istərdim ki, artıq necə deyərlər, bugünkü söhbətimizin o əl-ayağını yığışdıraq, biraz bir saat müddətinə danışacaq, bəs elə, insanlar da buna rahat baxa bilsin, çox uzanmasın. Bəli. Demək, bir videorolik paylaşırlar bu saat Naxçıvan xanlığı barəsində. Ya Naxçıvan xanlığında müxtəlif dövrlərdə Naxçıvan xanlığı olub və bunun bir neçə bayraqları olub, hətta bunun döyüş bayrağı da olub, ştartman deyirlər, nə deyirlər də, bunların hamısı olub və bunu bu saat Azərbaycan cəmiyyəti, Azərbaycan dövlət səviyyəsində, akademiya, bunlar yığılışırlar, iclasaq edirlər. Yəni, biz özümüz bilirik ki, yəni Azərbaycan, indiki Azərbaycan, yəni, demək, torpağında deyək də, bu hududlarında 18 dənə xanlıq olub, yeganə xanlıq Talış xanlığı olub ki, yəni etnik faktorla bağlı olub. Yəni, Talış xanlığı da biz bilirik ki, o xanlıqlar vaxtında İrana o töyücülük gedib yığıb verirdilər, töyücülər, yəni Şahanşaha gedib, hərəsi bir xan idi, gedib Şahanşaha. Talış xanı bu xanlar üçün İranın qabağında axsaqqallıq edirdi. Və yeganə xanlıq idi ki, Talış xanlığı özü, öz xoşluğu ilə ilk dəfə Rusiya, Çar Rusiyasına birləşmək üçün müraciət elədi və birləşdilər və biz bu daha bu, necə deyərlər, dövrü çox gözəl bilirik, necə olur, necə olmadı, axırı da necə oldu. İndi mən sizdən soruşmaq istəyirəm. Bu nə məsələdir? Əgər bugünkü gündə Talış xanlığını çevirib Lənkəran xanlığı eləyirlərsə, Talış bayrağı separatizmin mayası sayılırsa və Talış bayrağını qaldıran, onu da sizə əlavə edim ki, Elvin həmişə Azərbaycan bayrağı ilə çıxırdı, özünüz bilirdiniz də. Və Talış bayrağı bunlar üçün bir elə bir, demək, simvola çevirib ki, əgər Talış bayrağını kim qaldırırsa, o Azərbaycanın düşmənidir, xaindir, nə? Özlərinin əqidəsinə görə də mən xain onda ola bilərəm ki, öz xalqıma xainlik eləyim və öz xalqımın maraqlarını satım. Və bu bayraq sevdası nədir bu Naxçıvanda? Yəni, bu deyirlər, siz Muxtar Respublika eləmişsiniz, Əlikram eləyəndə siz bu Respublikanı Azərbaycana dağıtmaq istəyirsiniz. Hərçənd ki, Əlikram Hümmətov Muxtar Respublika eləyəndə elə o ayınız bunu çəkib ki, öz əskərlərini, öz yaratdığı briqadası var idi də hərbi, göndərirdi Qarabağa döyüşməyə, Ağdama döyüşməyə və burada da Muxtar Respublikası Azərbaycanın tərkibində elan eləmişdi. Bu barədə biz çox danışmışıq. Sadəcə olaraq istərdim siz bir siyasi icmalısı kimi artıq indi buna cavab verəsiniz. Və elə bilirəm ki, bu söz, bizim bu sual mənim sizə ünvanlandığım axırıncı sual olacaq. İndi Azərbaycan dövləti bu dəqiqə Naxçıvanı, yəni bir Azərbaycanın simvoluna çevirmək istəyirlər. Çünki Azərbaycan dövlətinin bütün vəzifələri, bütün məqamları hamısı Naxçıvanın əlində, yəni bir dənə tayfanın əlindədir. Bu tayfa da Naxçıvanı müstəqil dövlət elan edib, onların ulu öndəri Heydər Əliyev. Səhv eləmirəmsə 92-ci ildə idi. O vaxtdan Naxçıvan müstəqil dövlətdir. Ondan sonra Heydər Əliyev hakimiyyətə gəldi və bunu yuridik əsaslandırdı. Konstitusiyon qaydada Naxçıvan Respublikasına
Burada düzdür, muxtar sözü əlavə edirlər, ancaq muxtar sözünün heç bir əhəmiyyəti orada yoxdur. Müstəqil dövlət, süveren dövlət kimi konstitusiyada o qeyd olunub. İndi özü də, heç onlar, bunlar fərqinə də varmırlar ki, Azərbaycanı elan ediblər unitar dövlət. Sonra deyilir ki, unitar dövlətin tərkibində bir dənə də müstəqil dövlət var. Nə belə çıxır ki, bəli, bu tamam, yəni yuridiki buna kolleziya deyirlər, nə deyirlər, belə bir şey var. Yəni bu yəni bir-birinə uyğun gəlmir də, tamam bir-birinə ziddiyyət təşkil edir. Bunun fərqinə heç kəs varmır. Olsun da, indi də Naxçıvan tam müstəqildir. İndi də öz, yəni Azərbaycanda öz səfirliyi də var, nümayəndəliyi də var, sıramız tərhədi də var. Deyirlər də, hətta son vaxtlarda orada kömrük sərhədi də var. Yəni tamam müstəqil fəaliyyət göstərir və Azərbaycanın parlamenti təqribən 80% 80% Naxçıvanlardan ibarətdir. Azərbaycanın Nazirlər Kabineti, deyə bilərəm ki, 100%. Yəni orada qapıçı var, sonra şofer var, katibə filan. Onlar hesablanmır. Onlar hesab eləmir, 100%. Prezident administrasiyası 100% Naxçıvanlardan ibarətdir. Bununla da, yəni belə çıxır ki, bu Azərbaycan dövləti ki, deyirlər, Azərbaycan Respublikası, bu formal bir şeydir. Əslində, bu Naxçıvan dövlətidir. Bunların mərkəzi, metropoliya, Naxçıvanın özüdür, Naxçıvan Respublikası. Mərkəz oradır və oradan idarə olunur. Oradan deyəndə, yəni oradakılar buranı idarə edirlər, yəni bu 10 milyonluq xalqı idarə edirlər və təbii ki, onlar da Naxçıvanı bir atributa çevirmək istəyirlər Azərbaycan üçün. Yəni Naxçıvanlar belə tarixən həmişə onların bayrağı da olub, onların belə paytaxtı da olub, onlar belə bayıvoy olublar. Onlar sonra elə Azərbaycanın bu müstəqillik dövründə ilk dəfə bu bayrağı da Naxçıvanlar güya qaldırıblar filan. Belə şeylər çox yazırlar və yəni belə yalançı tarixlə Naxçıvanları böyük bir yəni Azərbaycanı müdafiə edən, Azərbaycanı inkişaf etdirən bir xalqa çevirirlər. Məsəl üçün, Naxçıvanların bir ruporu var. O bir dəfə dedi ki, hansısa bir efirdə, deyir ki, yəni, Naxçıvanın müstəqil dövlət statusuna, yəni o müxtəlif status, muxtariyyət statusunu dedi. Əslində, o müstəqil bir, dövlət onlar dillərinə gətirmir. Muxtariyyəti üzr istəyirəm. İstəyirəm sizin yazıda salın. Axı, Naxçıvanın muxtariyyəti bilirsiniz də, erməni etnosuna görə haçansa verirlər. Onu da deyir, buyurun. Hə, elədir. Yəni, o Naxçıvan 23-cü ildə elan olunan da, onun bayrağında, yəni o bayrağı da gələk göstərsin də, Naxçıvan xanlığının bayrağını göstərir, yəni Naxçıvanın inkişafı, tarix inkişafını göstərirlərsə, gəlib 23-cü ildə Naxçıvan Muxtar Sovet Sosialist Respublikası elan olunan da, oradakı bayrağı da gələk hökmən müzeydə qoysunlar, orada bayrağı da iki dildə yazılmışdı, erməni dilində, Azərbaycan və erməni dillərində yazılmışdı və o vaxtı Azərbaycan mənbələri özləri etiraf edirlər ki, Naxçıvan əhalisinin 40% ermənilərdən ibarətdir. 23-cü ildə. Azərbaycan o faktı deyirsə, deməli, orada hətta çox olub. Bəlkə yarısından da çox erməni. Hə, bu da bir faktdır. Yəni, bu faktı da demək lazımdır. Yəni, bu muxtariyyəti əvvəlcə ermənilərə görə vermişdilər. Sonra nə isə indi orada erməni yoxdur, acaba muxtariyyət yenə qaldı. İndi deyirlər ki, Kars müqaviləsi. Nəsə dərinə getməyək. Biz o Naxçıvanın bayrağı məsələsi ilə əlaqədar bunu dedik. Yəni, öyle, siz deyirsiniz ki, bəs bu Naxçıvanın bayrağı haqqında danışırlar, belə ya muzeydə filan da tapılır. Onda Azərbaycanda siz deyirsiniz, yəni o Cənubi Azərbaycanla bir yerdə 18 xanlıq olur, bu tərəfdə az olur. Bu tərəfdəki xanlıqların onda bütün bayraqları göstərilməlidir. Əz cümlə Talış bayrağı da. Özü də Azərbaycanın propagandası deyir ki, yəni Talışın adını dəyişiblər indi. Cənub bölgəsi, xanlığı da deyirlər Lənkəran xanlığı. Yaxşı da, heç olmasa onların dili ilə desək, bu Lənkəran xanlığının bayrağı standartı, ondan sonra onun o gerbi zadı da gərək muzeydə nümayiş etdirilsin. Azərbaycanın tarixidir. Bu Azərbaycanın tarixi deyilsə, onda əlbəttə biz deyəndir onda. Biz deyirik ki, Azərbaycan Talışı özündən hesab eləmir, Talışın bütün tarixini silib məhv eləmək istəyir və bizim xalqımızda. İndi siz deyirsiniz ki, yox, yalandır. Madam yalandır, muzeydə bizim tariximizi də göstərir. Bizim, yəni Talış adını da əgər demək istəmişsiniz, heç olmasa Lənkəran deyində, Lənkəran xanlığının bayrağını göstərir. Məsələn, Sovet dövründə mən getdim tarix muzeyinə, universitetdə oxuyanda bir dəfə getmişim. Orada bizim regiona dair heç bir eksponat yox idi. Nə qədər gəzdik, heç bir
eksponat yox idi. Təsəvvür edirsiniz. Halbuki bizim Talış regionu Azərbaycanın ən qədim dövrlərdən məskun olmuş ərazilərindən biridir. Ən qədim. Hətta bürünc dövrünə dair arxeoloji qazıntı bunu fransız aparır, bir Azərbaycanlı aparır. Bəli. Bürünc dövrünə aid bu 5000 illik tarixidir, kaq minimum. Hələ ondan savayı da o Büzeyir mağarasında 50000 illikdən söhbət gedir. Yəni belə bir qədim tarixə malik bir regionun heç bir eksponatı Azərbaycan tarixi muzeyində yoxdur. Və yaxud da bizim məsəl üçün regiondan Azərbaycanda xalçaçılıq muzeyi var. Bizim regiondan heç bir xalça orada nümayiş etdirilmir. Halbuki Metropoliten Müzeyində New York'da var. Və yaxud da ki, Louvre'da nümayiş etdirilmir. Və sahib başqa, yəni Avropanın və Amerikanın dünya başqa muzeylərində talış xalçaları nümayiş etdirilir. Əgər Azərbaycan lobbisi İlham Əliyevin topladığı, Heydər Əliyev fondunun topladığı bu oğurluq pullarla gedib o həmin xalçaları da oradan əgər oğurlamayıblərsə, yəni satın almayıblərsə. Necə ki, Saint-Germain Müzeyində orada talış mədəniyyətə, bürünc dövrünə dair talış mədəniyyəti adlı orada salonu var idi. Orada nə qədər pul verdilər, özü də milyondan söhbət edirdi, milyon dolları pul verdilər. O eksponatların başını əkdilər, kobud deyək də. İndi biləm onu ney nədilər, ona dair mənim dəqiq məlumatım yoxdur. Ancaq onu bilirəm ki, o salondakı talış mədəniyyəti sözü vardı, o salonu yığışdırdılar. Bunun üçün Heydər Əliyev fondu nə qədər pul xərcləyib, onu bir Allah bilir. Və sahib, məsələn, bu cür Azərbaycan dövləti bu cür bu dəqiqə siyasət aparır. Hələ Ləzgi tarixi, ondan sonra Ləzgi xalqının, sonra Avar xalqının tarixi, onların tarixi abidələri, indi də nə qədər belə görür ki, Alban dövrünə dair nə qədər tarixi abidələr Azərbaycanın ərazisində şimalda var və onları təmir olunmur. Bu yaxınlarda bir dənə məqaləmə oxudum dünənləri. Zaqatalladaydı, haradaydı. Belə Alban tarixinə bir məbəd var. O dağılıb sökülür. Onu çoxdan da təmir eləmirlər. Heydər Əliyev fondu gedib nə bilim Vatikanda, nə bilim Fransada, harda nə qədər tarixi abidələri təmir eləyir. Öz ərazisində isə onu bilin. Bax gör nə deyirəm. Əgər o dövlətin öz ərazisində bircə dənə tarixi abidə təmir olunmayıbsə, o hökumətin ixtiyarı yoxdur ki, xaricdə abidələri təmir eləsin. O dövlətin ərazisində bircə dənə məktəb tövlədə yerləşirsə, o dövlət məmurlarının, o hökumətin ixtiyarı yoxdur ki, gedib başqa dövlətin ərazisində məktəb tiksin və s. Bu, Azərbaycan dövləti bunu eləməklə göstərir ki, Azərbaycan dövlətinin bu məmurları Azərbaycan xalqının əleyhinədirlər. Bu məmurlar da başlıca olaraq Naxçıvanlardan ibarətdir. Və Naxçıvanların xeyrinə siyasət yeridirlər. Onları gedib Avropa, Amerika məkanında, məsələn, qərbdə sivil dünya nəzərində bir kübar kimi göstərmək istəyirlər. Kübarlıq bundan ibarət deyil. Bəli. Kübar olmaq üçün əvvəlcə öz xalqını sivil bir səviyyəyə, öz dövlətini, öz ölkünü sivil bir səviyyəyə qaldırsan, ondan sonra sivil dünya özü səni kübar cəmiyyətinə dəvət edir. Yoxsa sən başqa yolla kübar cəmiyyətinə dəvət girmək istəyirsənsə, bu alınmayacaq. Ona görə də Zahirəddin müəllim sözümü artıq sözümüz bugünkü söhbətimizi istirik qutaraq ki biz talış hərəkatı olaraq həmişə demişik bizim sıralarda olan üzvlərimiz siyasi ədəbsizliyə heç vaxt yol verməyiblər və siyasətdə olan o mənəvi o kodeks moral kodeks deyirləri biz ondan heç vaxt o qırmızı xətləri aşmayaraq sərt formada, radikal formada öz mübarizəmizi aparmışıq və aparacaq. Və əgər onların bizim qabağımızda bizim qoyduğumuz şərtlərə əgər onların əksi müqabil şərtləri varsa buyursunlar. Desinlər ki, bu siz yalan deyirsiniz. Biz açıq aydın bütün dünyaya deyirik ki, bugünkü gündə Azərbaycan dövləti talış xalqını genosid etmək yolunu çox belə əməlli başlayır, necə lazımdır, davam elətdirir. Heydər Əliyevdən başlayıb, hələ əvvəllərdən də başlayıb. Yəni, deyirəm, son 30 ildə talış xalqı bir etnos kimi həm fiziki sürətdə, həm necə deyərlər, mənəvi sürətdə,
Bütün onun varlıqları, onun tarixi irsi məhv olunur, onun mədəniyyəti məhv olunur. Həm fiziki cəhətdən, həm də mənəvi cəhətdən millət məhv olur. Ona görə biz bugün sizi dəvət elədik və siz də çox sağ olun ki, bizim dəvətimizi qəbul elədiniz. Və axırıncı söz sizindir, 200 kəlmə ilə həm tamaşaçılarımıza, ümumiyyətlə, insanlara sözlü deyiz. Bununla da bugünkü söhbətimizi qurtaraq. Sözümüz qalmadı. Bütün yəni mövcud hələ ki Azərbaycanın bu siyasi səhnəsində gedən bu proseslər ki var. Bu mövcud yəni bu bir ayda, bu bir son həftədə gedən proseslər haqqında öz fikrimizi dedik. Mənə belə gəlir ki, siz bayaq necə qeyd elədiniz. Söz çoxdur. Hamısını əhatə eləmək mümkün deyil. Lazım deyil qısa danışmaq. Əsas faktları tez şəkildə demək. Onu da biz dedik. Və bizə qulaq asan tamaşaçılara mən diqqət yetirdiklərinə görə minnətdarlığımı bildirirəm, təşəkkür edirəm, can sağlığı arzulayıram, gələn görüşlərə vəkil deyirəm. Allah amanda, çox sağ olun.